bizlə onların arası nəyə görə olmayıb ağzın. Onlardan biz çanlılı qız götürüb qaçmışıq. Bizim zatlar, bizim nəsil. Miskinlilər. Həmən o şanlılı qızın üstündə çox qanları oldu. Çox qanları oldu ona, o şanlılı qızın. Elə o gün, bugün həmən ədəbatına, həmən zat elə genə də gəlib gedir, genə də. Azərbaycanın qərb bölgəsində yerləşən qədim yaşayış məskənlərindən biri Kedabeck rayonudur. Yasamal və Şınıq dağlarının əhatəsində yerləşən bu ərazidə yaşayan əhaliyə Azərbaycanın hər bir yerində ayrım deyilir. Amma sən demə, Kedabeydə bir neçə tayfa yaşayır. Məsələn, ayrım, miskinli, Şınıq və s. Tayfaların bəziləri ta qədim vaxtlardan burada yaşayıblar və yerli əhali hesab olunurlar. Miskinli və Şınıq kimi tayfalar isə təxminən 3 əsrə yaxındır ki, Kedabeydə məskunlaşıblar. Elə həmin vaxtdan və əsasən iki tayfa yerli ayrım və gəlmə miskinli arasında münaqişə yaranıb. Qansız və ciddi toqquşmalarla müşahidə olunmasa da, bu konflikt artıq 300 ildir ki, səngimək bilmir. Tarixi mənbələrə görə 17-ci əsrdə Kürcülərin hücumlarına məruz qalan miskinlilər Dolma Qazaq mahalından dağlara üst tutur. Baxmayaraq ki, neçə yüz ildir ki, miskinlilər Kedabeydə yaşayır və buranın yerli əhalisi sayılırlar. Lakin onların ayrım tayfası ilə günü bugünə qədər də bir-birlərini bəyənməmə məsələləri gündəmdədir. Yerli adamlara ayrım, ona görə bunlara ayrım deyilir ki, bunların ləhcəsində də, bəzi adət ənənələrində də bu miskinliyə uyğun olmayan şeylər var. Məsələ, biz eyni ilə Qazaq ləhcəsindən deyirik, gəlirsəmi? Ancaq onlar deyir, gələyisinmi? Bax, bu ləhcədədir bir. Onlar bizə ayrım deyirdi. Biz güya meşədən ayrılmadı. Biz də onlara böcək yeyən deyirdik. Ona görə onlar çıxıraqda yaşayırdı, biz yuxarıda yaşayırdı. Onlarla bizimki uyğun gəlməz idi. Biz 5 pillə onlardan yuxarıdaydıq. Qaşdan yuxarı gələnlərin hamısına, burada yaşayanların hamısına ayrım deyirlər. İndi ayrım, miskinli bu bir tayfadır. Məsələn, deyirlər, söyüttürlər bir tayfadır. Nə bilim mən, şınıqlar bir tayfa olan kimi. Bu da elə bir fərq yoxdur. Onlarla bizim aramızda çox idi hesab. Onlar bir formuydu, biz də bir formuydu. Bu millətlə onun tutmurdu, nə danışığı tutmurdu, nə yoldaşlığı tutmurdu. Hə, belə şeylər var idi. Düz deyir, onu hər kim deyib, düz deyir. Göynə bax, el olur. Miskinlərlə bizim aramızda çox olur belə hesablar. Onlar beşə qırağında olur, biz deyirdik, bunlar qanmazdı, belə filandı. Biraz özümüzü mədəni hesab eləyirdik ki, ona görə o tutub orada da, o danışıq. İki tayfa arasındakı münaqişə onların bir-birinə qız vermə və ya qız alma, necə deyərlər, qız al verinə də öz təsirini göstərib. Belə ki, elə miskinlilərin sözlərinə görə, ayrımlar onlardan qız almayıblar. Nəinki miskinlidən qız almaq, hətta onlara qız vermək belə çox pis sayılarmış. Buna isə bir neçə səbəb olub. Ona görə vermişlər ki, güya onlar Allah pərəsti, İmamın, peyğəmbərin dediyini ən çoxlar rəyyət edir. Bu miskinlər açıq-saçıqdır. Məsələ, oruç tutmadı, ondan sonra namaz qılmadı, ibadətdir, belə şeyə bunlar seyrə fikir verirlər. Əslində də bizdə ən çox dünyəvi elmlərə miyiz çox olur. Alim cəhətinə onlar bizdən yüksək idi. Yaşayış cəhətinə biz onlardan 5 pillə yox, 10 pillə yuxarıda yaşayırdıq. Hər cəhətdən təmizlik barədə, geciş-gəliş barədə. Bax, biz belə idik. Əslində, onlar buraya çox qız verməməyin əsas məqsədini bu miskinlik xalqının, dedim bayaqda, açıq-saçıq olması. Məsələ, qadınların da
o cümlədən kişilərindir. Onlarda evə qonaq gələn vaxtında qadın görünməzmiş. Ta qonaq gedənə kim, 12 pişirib çürüb evin birində, ancaq burada qonaq gələndə süfrəni də qadın bezərmiş, çayını da gətirərmiş, çörəyini də, hər bir şeyini də, qonağı da yola salıb gedərmiş. Hətta kişi evdə olmayanda da bir adam o qapıya qonaq gəlməli olanda zorla onu düşürdüm, onu çörəyini filanını yedir üçün yermiş getdi, xoş getdi. Onda onlar çomaq götürüb qoyun dalından gedirdi, biz də qoyun dalından getmirdik. Deyirdi ki, hə, biz uşağımızı niyə verək, o getsinlər o çobanlarda, o binələrdə, yaylaqlarda qoyun saxlasın, mal saxlasın. Bax, ona görə vermişdik. Bizim bu saat qocalarımız yeriyəndə, tərpənəndə, istər qadınlar, mağıl mərfətli, düşüncəli, rəli geri düşün, ancaq onlarda elə şey yoxdur. Bu saat da yoxdur. Yoxdur. Yoxdur, bəli, bəli. Axşama kimi onlar o binələrdə, malın dalında, qoyunun dalında. Onlar heç bu, nə televizora baxa bilirlər, nə bir şey, meşələrdə, binələrdə. Ancaq bizim cəmat tarixdə elə şey yoxdur. Bizim qızlar oraya ərə gitmir. İstəyirsin, belə oradakı alim olsun, nə olur olsun. Amma onların qızları gəlir. Onlar ayrımdılar, belə ki, yazıqlar birazdan mənim kimi yobuzdurlar. Hey. Ya qız vermirdi, nə də almırdıq. Onlar verərdi, amma biz almırdıq. Deyirdik, bunlar biraz qanmazdı. Ona görə biz onlardan almırdıq, qızı nə də vermirdik. Burada şəxsiyyətli adamlar, məsələn, boyda puxunda, həmi onlar biraz xaramoy olublar, sana deyim, dana, xaramoy bilirsək, hə, xaramoy olublar. Bizimkilər biraz gözə girimli olub, dana, biraz indi, hə, baxırsan, yaxşı olub. Miskinlilərlə qohum olmaq istəməyən arımlar elçiləri əli boş qaytarmaq üçün hətta əksər hallarda bəsit və gülməli görünən səbəblər də gətirirdilər. Məsələn, miskinlilər yaşayan Zəhmət kəndində hələ 1935-ci ildə baş verən bir hadisəni danışaq. Sən demə, arım tayfası miskinlilərin çörək bişirmə üsulunu da bəyənmirmiş. Lakin miskinlilər söyləyirlər ki, ayrımlarla konflikt miskinli bir oğlanın nişanlılı olan ayrım qızını qaçırmasına görə başlayıb. Cavan oğlandı, cavan da qıza aşıq olub. Qıza aşıq olanda onun atası elçi göndərib, iki nəfər elçi göndərib ki, bizim sənin qızını bizim Süleyman doktora verəsən, o vaxt doktor deyirlər. Kişi deyir ki, yox, olmaz.